Lənkəranda ötən gün qəza zamanı xəsarət aldığı bildirilən 35 yaşlı qadınla bağlı bəzi qaranlıq məqamlar üzə çıxıb. Araşdırmalar zamanı məlum olub ki, zərər çəkənin 16 yaşlı qızına qaçıran şəxs gələcək qaynanasını avtomobildən yerə atmaqla ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Ötən gün Lənkəran şəhər sakini 35 yaşlı Gülarə Feyzullayevanın avtomobil vurması nəticəsində xəsarət aldığı bildirilsə də, sonradan hadisənin bəzi qaranlıq məqamları üzə çıxıb. Belə ki, zərər çəkən ailənin üzvləri bildirib ki, Gülarə Feyzullayevanın 10-cu sinifdə oxuyan 16 yaşlı qızları naməlum şəraitdə qaçırılıb və sonra bu barədə ailə üzvlərindən məlumat verilib. Gülarə atası və qardaşı ilə deyilən əraziyə gələrək əks tərəfin avtomobilinə oturub və bu zaman tərəflər arasında mübahisə düşüb. Sürücü atanı kənarlaşdırandan sonra qadının maşından düşmək istəmədiyini görərək onu zorla mini avtomobilindən yerə salıb. Bu zaman Gülarə Feyzullayevanı sürüyən avtomobil qadına müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılan yaralıya ilkin yardım göstərildikdən sonra onun həyatını xilas etmək mümkün olub. Hadisəni törətməkdə şübhəli bilinən VAZ-21099 markalı avtomobilin sürücüsü və az yaşlını qaçırmaqda təqsirləndirilən şəxs Lənkəran şəhər polis şöbəsi əməkdaşları tərəfindən saxlanılıb. Onun rayonun Mamusta kənd sakini olduğu bildirilir. Hazırda rayon polis şöbəsində faktla bağlı araşdırmalar davam etdirilir. Fərqanə Səfər, Samit Sadıqov, Elvin Habiloğlu, Space Lənkəran.